İndiki cavanlar arasında istedadları var. Amma onlar musiqidən çox başqa məqsədlə bu sənəti seçirlər. Bəlkə insanlar çox kasıbçılıq çəkdi. Ona görə belə edirlər. Bu sözləri əməkdar artist Aygün Bəylər Günün Sədası proqramında deyib. Müğənni gənc bacıları tənqid edib. Mən də kasıbçılıqla kənddə böyümüşəm. Amma gedib qonşuda piyanoda musiqi ifa etdirdim. Övladım isə musiqi məktəbinə getdi. Çox gözəl oxuyur. Ancaq dedi ki, ana, bu istedad ailədə bir nəfərdə olar, o da səndədir. Musiqiyə çörək kimi baxmadı. Baxmaq olar, buna sözüm yoxdur. O halda ki, onu kiməsə öyrədirsən. Onun duası olmalıdır. Bul deyən kimi musiqi haşiyəsindən kənara çıxırlar. Özlərini cəmiyyət içində apara bilmirlər. Bəlkə yaşa dolduqca düzələcəklər.